Azərbaycanda Səhiyyə Nazirliyi yoxdur, millət vəkili. Əlilliyin müəyyən olunması səlahiyyəti Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyindən alınıb Səhiyyə Nazirliyinə verildi. Buna görə də əlilliklə bağlı bu nazirliyi ittiham etmək lazım deyil. Bunu Milli Məclisin iclasında deputat Aqil Abbas deyib. O bildirib ki, sanki Səhiyyə Nazirliyi süddən çıxmış ağ qaşıqdır. Səhiyyə Nazirliyinin yerlərdəki baş həkimləri güyə əlilliyin müəyyən olunmasını həyata keçirirlər. Azərbaycanda Səhiyyə Nazirliyi heç öz işini görə bilmir. Ümumiyyətlə, Azərbaycanda Səhiyyə Nazirliyi yoxdur deyə Aqil Abbas əlavə edib.